Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Dostov nefrindən salamlayıram hər birinizi. Dostov ilə Dövlət Məşğulluq Agentliyinin birgə layihəsi olan iş saatını izləyirsiniz. Mövzumuz yenə məşğulluqdur. Aktual bir istiqamətdən danışacağıq. Başlayaq. İş saatında bu dəfə Dövlət Məşğulluq Agentliyi tərəfindən həyata keçirilən peşə hazırlığı kurslarından danışacağıq. Bildiyiniz kimi peşə hazırlığı kursları işsiz və iş axtaran şəxslərin bilik və bacarıqlarının artırılması və qısa zamanda onların işlə təmin olunmasına yönəlmiş bir aktiv məşğulluq tədbiridir. Hansı kurslar təşkil olunur, hansı istiqamətlər üzrə hazırlıq həyata keçirilir, bu barədə danışacağıq qonağımızla birgə, amma ondan əvvəl həftə ərzində məşğulluq sahəsində nələr baş verib xəbərlər izləyəcəyik. Laçın rayonuna və Zəngilanın Ağalı kəndinə köçürülən sakinlərdən daha bir qrup şəxsə agentlik tərəfindən özünü məşğulluq proqramı çərçivəsində aktivlər verilib. Verilmiş avadanlıqlar hesabına proqram iştirakçıları, un məmulatları istehsalı, qadın gözəllik salonu, dərzi sexi, kişi bərbərxanası, dönərxana və broiler inqubator xidmətləri üzrə kiçik biznes sahələrini yaradıblar. Beləliklə, böyük qayıdış proqramı çərçivəsində doğma yurtlarına köçürülən sakinlərdən özünü məşğulluq proqramı vasitəsilə ilə kiçik təsərrüfatları yaradılan şəxslərin sayı artıq 131-ə çatıb. Dövlət Məşğulluq Agentliyinin Xankəndi şəhərində Accelerated Career Academy ilə birgə təşkil etdiyi peşə hazırlığı kursları davam edir. Kurslarda işğaldan azad olunan ərazilərə köçürüləcək, hazırda ətraf ərazilərdə məskunlaşmış keçmiş məcburi köçkünlərdən 300-ə yaxın müdavimə, tikiş avadanlıqlarının operatoru, tikişçi və yükdaşıma mütəxəssisi peşələri üzrə bilik və bacarıqlar öyrədilir. Həmçinin kurs müddətində müdavimlərə aylıq təqaüd ödənilir. Nəzəri və praktik sahələrdən ibarət olmaqla iki növbəli təşkil olunan kursları uğurla başa vuran şəxslərin Xankəndi şəhərində istifadəyə veriləcək tikiş fabrikində işlə təmin edilməsi nəzərdə tutulub. Dövlət Məşğulluq Agentliyi Şuşa rayonunda Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyinin dəstəyi ilə Şuşada ilk dəfə əmək yarmarkası təşkil edib. Aktiv məşğulluq tədbirində dövlət və özəl sektordan 26 işə götürən iştirak edib və müxtəlif fəaliyyət sahələri üzrə 250-dən çox vakansiya təqdim olunub. Yarmarkada müraciət edən şəxslərin qeydiyyatı aparılıb və uyğun namizədlərin müvafiq vakansiyalar üzrə işlə təminatı həyata keçiriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Dünya Bankının maliyyə dəstəyi ilə icra olunan məşğulluğa dəstək layihəsi çərçivəsində ötən dövrdə 17 mindən çox şəxs üçün kiçik bizneslər yaradılıb. Özünü məşğulluq proqramının genişləndirilməsində mühüm dəstək olan layihə, əlilliyi olan şəxslər, şəhid ailə üzvləri, az təminatlı ailələrin üzvləri və digər həssas qruplara aid işsiz şəxslərin istehsal və xidmət sahələri üzrə kiçik biznesə çıxışına imkan yaradır. 2020-2025-ci illəri əhatə edən 22 min işsiz şəxsi əhatə etməsi nəzərdə tutulan layihənin uğurlu icrasının nəticəsi olaraq 2025-ci ilin sonuna dək 25 mindən çox benefisiarın bu layihəyə cəlb edilməsi hədəflənir. Ötən həftə regionlarda da məşğulluq filialları tərəfindən kifayət qədər işlər görülüb. Bu hansı işlərdir region xəbərlərinə nəzər yetirək?
Bugün Dövlət Məşğulluq Agentliyi tərəfindən işə götürənlərlə əməkdaşlıq edilməklə müasir əmək bazarının tələblərinə cavab verən 175 peşə və ixtisas üzrə kurslar təşkil edilir. Kurslar həm agentliyin peşə hazırlığı mərkəzlərində, həm də özəl tədris müəssisələrində təşkil olunur. Agentliyin Bakı, Gəncə, Göyçay və Qarabağda olmaqla 4 peşə hazırlığı mərkəzi mövcuddur. Dərslər, məşğələlər nəzəri və praktik hissədən ibarət olmaqla aparılır. Müdavimlər peşə hazırlığını həyata keçirir. Müəssisələrin təlim, istehsalat, təsərrüfat sahələrində, o cümlədən işə götürənlərin istehsalat bazasında təlim və təcrübə keçirlər. Kursların müddəti isə 1-6 ay arasında dəyişir. Davam edirik, hörmətli tamaşaçılar. İndi bir qrafik göstəricilərə nəzər yetirəcəyik. Cari il ərzində ümumilikdə Dövlət Məşğulluq Agentliyi tərəfindən 12.621 nəfər peşə hazırlığı kurslarına cəlb edilib. Onlardan qeyd elədiyimiz kimi, agentliyin həm peşə hazırlığı mərkəzlərində, həm də özəl tədris müəssisələrində tədris həyata keçirilir. İndi ayrı-ayrı həm peşə hazırlığı mərkəzləri üzrə, həm də özəl tədris müəssisələri üzrə göstəricilərə nəzər yetirəcəyik. İlk olaraq Bakı peşə hazırlığı mərkəzini qeyd eləmək istəyirəm. Cari ilin ötən dövrü ərzində Bakı Peşə Hazırlığı Mərkəzində 2624 nəfər peşə hazırlığına cəlb edilib. Digər peşə hazırlığı mərkəzimiz Gəncədir. Gəncə Peşə Hazırlığı Mərkəzində 1092 nəfər ötən dövrdə peşə hazırlığı kurslarında iştirak edib. Göyçay Peşə Hazırlığı Mərkəzində isə bu göstərici 723 təşkil edib. Bundan başqa bilirsiniz ki, Qarabağ Peşə Hazırlığı Mərkəzi ötən ildən etibarən artıq fəaliyyət göstərir və xüsusilə işğaldan azad olunmuş ərazilərin sakinləri üçün, işğaldan azad olunmuş ərazilərə köçürüləcək şəxslər üçün burada peşə hazırlığı kursları həyata keçirilir ki, artıq 463 nəfər müxtəlif istiqamətlər üzrə Qarabağ Peşə Hazırlığı Mərkəzində peşə hazırlığı kurslarına cəlb edilib. Bundan başqa özəl tədris müəssisələrində də kurslar həyata keçirilir. Qeyd elədiyimiz kimi 7719 nəfər özəl tədris müəssisələrində müxtəlif istiqamətlər üzrə əmək bazarının aktual istiqamətləri üzrə peşə hazırlığı kurslarına cəlb ediliblər. Hazırda isə əməkdaşlıq edilən özəl tədris müəssisələrinin sayı 142 təşkil edir. Yəni ki, Dövlət Məşğulluq Agentliyi tərəfindən hazırda 142 özəl tədris müəssisələri ilə peşə hazırlığı kurslarının təşkili istiqamətində tədris və əməkdaşlıq həyata keçirilir. Bugün peşə hazırlığından danışırıqsa, peşə hazırlığı belə desək, iş həyatına gedən bir yoldur. Əvvəlcə kurslarda müəyyən sahələr üzrə tədris həyata keçirilir müdafimlərə, daha sonra isə onların işlə təminatına dəstək göstərilir. Bu şəxslərdən birisi də Mustafa Paşayevdir. O əvvəlcə öyrənib, daha sonra isə karyerasının yeni bir səhifəsinə start verib. IT sferasına, ümumiyyətlə, data analitika sferasına çox böyük marağım olduğu üçün sərbəst şəkildə öyrənməyə çalışırdım. Lakin internet vasitəsilə bir o qədər də çox məlumat əldə etmək olmur və belə deyək, kurslar da mənim cibimə görə baha olduğu üçün gedə bilmirdim. Daha sonra tanışlarımdan öyrəndim ki, belə bir proyekt var, hansı ki, işsiz şəxsləri kurslara yönləndirirlər. İxtisas artırma kurslarıyla bağlı mən dost agentliyinə müraciət etdim. Oradan məni Dövlət Məşğulluq Agentliyinə yönləndirdilər və Dövlət Məşğulluq Agentliyində mənə dövlətin dəstəyi ilə oxuya biləcəyim kurslar təqdim oldu, hansı ixtisaslar və onların içindən mən data analitika kursunu seçdim. Kursu uğurla bitirdikdən sonra Competo MMC-nin Umico proyektində data analitika üzrə kiçik mütəxəssis olaraq işləməyə başladım. Kursda seçilən tələbələrdən olduğum üçün kursun özündə də hal-hazırda data analitika və data science üzrə mentor olaraq çalışıram. Hal-hazırda işlədiyim şirkətdə də kiçik mütəxəssisdən baş mütəxəssis vəzifəsində də yüksəlmişəm. Kursu bitirib işə başladıqdan sonra işsiz olan dostlarıma da məsləhət gördüm, hansı var ki, iş tapmaqda çətinlik çəkirdilər, amma istədikləri sahələri özləri öyrənə bilmirdilər. Onlar da hal-hazırda Dövlət Məşğulluq Agentliyinin nəzdində olan kurslarda oxuyurlar və mən hər kəsə əslində məsləhət görərdim. Əgər işsizsinizsə, iş tapmaqda çətinlik çəkirsinizsə, mütləq şəkildə siz Dövlət Məşğulluq Agentliyinə və yaxud da bir dost agentliyinə müraciət edib, istədiyiniz sahə üzrə dövlətin hesabına təhsil alıb, istəyinizə uyğun iş tapa bilərsiniz. Təşkil olunan peşə kurslarının siyahısı və mövzuları əmək bazarının tələbləri əsasında formalaşır və daha çox tələbat olan sahələri əhatə edir bu kurslar. Elə ATL Akademiyada təşkil olunan hazırlıq kursları kimi təşkil olunan bir kursdan söhbətimiz var, gəlin izləyək.
Bu kurs haqqında açığı yaxın ətrafımdan məlumat aldım. Yəni, əvvəllər heç bir zaman eşitməmişdim. Həmin o yaxın ətrafımdan şəxs front-end üzrə artıq təlim keçmişdi. Mənə də məsləhət gördü ki, yaxınlaşıb TAS mərkəzində qeydiyyatdan keçib bu kursa yazılmaq şansı var. Kursda verilən məlumatlar çox faydalıdır. Yəni, gələcəkdə məsələn, kursu bitirib birbaşa işə müraciət eləmək olar. Kursda təlim keçməyin yaxşı cəhəti odur ki, qrupla, yəni əhatə geniş olur. Evdə self-study etdiyi də tək olursan, kod review olmur. Müəllimin bazası, 4 il olan bazası mənim üçün çox yaxşıdır. Çünki həm başa salma tərzi, həm əlində olan necə deyim, mənbələr. 4 ay yarım ərzində təhsil aldığım, yəni bir ləkələr saslanaraq junior üzrə iş tapa bilərəm. Yəni daha çox təhsil alıb, yəni daha çox öyrənib, daha çox mənbələrdən istifadə edib daha yaxşı iş tapa bilərəm. Bizim qrupumuzda 10 tələbə var və bu 10 nəfər tələbənin arasında həqiqətən çox çalışan və əzmkar tələbələr var. Eyni zamanda tələbələrin də background olduğuna görə kifayət qədər bir yol qət etmişik. Ümid edirəm layihəmiz tamamilə uğurlu olacaq. Bizim ETL Akademiyası labusu tam olaraq günümüzün əmək bazarında istifadə olunan texnologiyalar üzərində tədris olunub və biz müəllim komandası olaraq daimi olaraq bunu update tutmağa çalışırıq. Hansı ki yeni texnologiyalar çıxır və onda tez-tez əlavə edirik. Mən hesab edirəm ki, bizim bu syllabusu bitirən yoldaşlar kiçik mütəxəssis yox, birbaşa middle, yəni mütəxəssis olaraq belə çalışmağa başlaya bilərlər. Davam edirik, hörmətli tamaşaçılar, iş saatını izləyirsiniz. İndi isə təşkil olunan peşə kursları barədə daha ətraflı qonağımızla birgə danışacağıq. İş saatının bu dəfəki qonağı Dövlət Məşğulluq Agentliyinin Peşə Hazırlığı Departamentinin Tədris Müəssisələri ilə İş Şöbəsinin müdürü Elşad Məhərovdur. Xoş gördük Elşad bəy, xoş gəlmişsiniz. Xoş gördük, çox sağ olun. Necəsiz, necə gedir işlər? Sağ olun, əşək qaydasındadır, sizəsiz. Təşəkkür edirəm, çox sağ olun. Elşad bəy, peşə kurslarından danışırıq bugün. Təşkil olunan kurslardan bu proses necə həyata keçirilir və s. daha ətraflı sizdən eşidəcəyik. İlk olaraq mən istəyirəm ki, peşə hazırlığının əhəmiyyətinə toxunaq. Nə üçün bugün peşə hazırlığı əmək bazarında bu qədər vacibdir, haqqında çox danışılır və aktualdır? Öncəliklə onu qeyd edirəm ki, peşə hazırlığı əmək bazarının ehtiyaclarına uyğun olaraq dizayn edilmiş bir məşğulluq tədbiridir. Bunu daha aydın izah etsə olsam, gərək burada artıq əmək bazarının iştirakçıları üçün, yəni iş axtaran işsiz şəxslər və işə götürənlər üçün ayrı-ayrılıqda onların ehtiyaclarına uyğun olaraq cavab verək. Yəni iş axtaran işsiz şəxslər hansı problemlərlə üzləşirlər iş axtarışı zamanı? Bunların başında o gəlir ki, onların peşəsi ixtisası olmadığına görə onlar iş axtarışında çətinlik çəkirlər və yaxud da ki, mövcud peşə ixtisasları üzrə müvafiq bilik bacarıqlarını itirdiklərinə görə çətinlik çəkirlər. Bir başqa cür ifadə eləsək, onların ola bilər ki, peşə ixtisası var, lakin əmək bazarında müvafiq dəyişikliklər baş verib. Bu da əmək bazarının xas olan xüsusiyyətlərindəndir ki, yeni texnologiyaların gəlişi ilə bəzi peşə bacarıqları, tələb olunan peşə bacarıqları əmək bazarında dəyişir. Bu səbəbdən şəxslərin ömür boyu təhsilə cəlb olunması, yəni bununla da peşə hazırlığına cəlb olunması belə deyək, artıq bir seçimdən çox zəruri halına gəlib. Yəni insanlar artıq davamlı şəkildə öz bilik bacarıqlarını inkişaf etdirməlidirlər ki, dəyişən əmək bazarının ehtiyaclarına cavab verə bilsinlər. Bu iş axtaran işsiz şəxslər üçün xüsusi əhəmiyyətləridir peşə hazırlığının. İşə götürənlər üçün faydaları nələrdir? Yəni onlara niyə bu qədər əhəmiyyətlidir? Belə qeyd eləyək, iş axtaran və iş şəxslər necə iş axtarışında çətinlik çəkirlərsə, işə götürənlər də eyni ilə iş axtarışında çətinlik çəkirlər. Yəni bu dəyişikliklər dedikdə bəzi biraz öncə qeyd eləmişdik. Yəni əmək bazarındakı dəyişikliklər onlara da təsir eləyir. Yəni ola bilər bəzi əməkdaşlar var, işləyirlər, amma həmin şəxslər müəyyən bir müddətdən sonra dəyişən əmək bazarının tələblərinə cavab verə bilmir və onlar işsizlik problemi ilə qarşılaşırlar. Və yəni əlavə necə deyə bilərik bunu? Ola bilər ki, kimsə işdən azad edilib və yaxud da ki, öz şəxsi istəyi ilə işdən çıxıb və onun yerini doldurmaq lazımdır. Bu zaman peşə hazırlığı çox çevik bir alət olur. Yəni onların sadəcə tələbləri nəzərə alınmaqla Dövlət Məşğul Agentliyi peşə hazırlığı vasitəsilə işə götürənlər üçün kadr hazırlığını təmin edə bilirlər. Əgər istəyərsinizsə birazdan daha detallı danışa bilərik işə götürənlər üçün xüsusi faydalar nələrdir və s. Bəli, bununla bağlı da sualım olacaq əslində ki, işə götürənlərlə bu əməkdaşlıq necə təşkil olunur və s. Siz qeyd elədiniz ki, əmək bazarının belə deyək də tələblərini ödənilməsi
üçün həm də həyata keçirilən bir tədbirdir və bilirik ki, Dövlət Məşğulluq Agentliyinin də bir həyata keçirdiyi siyasətlərdən birisi daha doğrusu budur ki, əmək bazarı təhlil olunsun və işsiz və iş axtaran şəxslərin əmək bazarına adaptasiya olunması təmin edilsin. Onlar belə deyək, bir növ bizim qarşımızda olan əmək bazarına hazır olsunlar. Və bu istiqamətdə artıq peşə hazırlığı dövriyyəyə keçirdi belə deyək. Agentlik tərəfindən peşə hazırlığı necə təşkil olunur? Çünki peşə hazırlığı ilə peşə tədrisi də çox hallarda qarışdırılır. Mən istəyirəm ki, Məşğulluq Agentliyinin peşə hazırlığını toxunaq, bu istiqamətdə gördüyü işləri belə izah eləyəsiz. Tam lap təmələ gedəsi olsaq, artıq yəni diqqət elədirsə bütün zaten tədbirin icrası əmək bazarına münasibətlə təşkil olunur. Ona görə proses əmək bazarında işçi qüvvəsinə olan ehtiyacın müəyyən olunmasından başlayır. Yəni hər il əmək bazarında tədqiqat aparılır və hansı peşə ixtisasları üzrə əmək bazarında tələblər varsa, onlar prioritet peşə ixtisasları siyahısına əlavə olunur və müvafiq peşələr üzrə də hazırlıq kursları təşkil olunur. Bu artıq prosesin lap təməli. Ona görə də sırf bu fəaliyyət olduğuna görə zaten biz başa düşürük ki, əmək bazarı nə istəyir və ona uyğun kadr hazırlığı təmin edirik. Növbəti prosesdə artıq ehtiyacı başa düşdükdən sonraki nələr var? Biz artıq belə deyək, bir növ istehsalatımızı ona uyğun tənzimləyirik. Yəni peşə hazırlıq mərkəzlərinin ümumiyyətlə infrastrukturunun təşkilləşdirilməsi olsun, yeni mərkəzlərin açılması olsun, paralel olaraq özəl dövlət tərəfdaşlığının inkişafı olsun. Özəl dövlət tərəfdaşlığı dedikdə biz sadəcə işə götürənlərlə yox, yəni birbaşa belə deyək də iş axtarışında olan işə götürənlərlə yox, həm də tədris müəssisələrindən əməkdaşlıq edirik. Bu əməkdaşlıq adam başına maliyyəçmə prinsipi əsasında həyata keçirilir. Yəni özəl sektor hazırlığını həyata keçirdiyi hər müddəbinə görə Dövlət Məşğulluq Agentliyi ona adam başına xərc məbləğini ödənişini həyata keçirir. Və artıq 140-dan çox özəl tədris müəssisələri ilə bizim tərəfdaşlığımız var və kifayət qədər çox əhatəlidir və nəticəsi də zaten çox yaxşıdır. Bunun daha da genişləndirilməsi, ümumiyyətlə əsas fəaliyyət göstəricilərinin inkişaf etdirilməsi və s. nəzərdə tutulubdur. Bunun üzərindən dediyimiz kimi, öncə ehtiyacı başa düşdük, sonra istehsalatımızı, yəni xidmətimizin əhatəsini başa düşdük ki, nə qədər xidmət göstərməliyik və əlavə olaraq artıq bizim üçüncü maraqlı tərəfimiz burada iş axtaran bir işçi şəxslərdir. Bu gücümüzə uyğun olaraq biz artıq aktual peşə ixtisasları elan edirik, vətəndaş müraciətlərini qəbul edirik, vətəndaş müraciətləri qəbul olunan zaman onların peşə seçiminə dəstək göstərilir, sonra onlar göndərilir tədris müəssisələrinə, tədris müəssisələri işə götürənlərlə birgə həmin şəxslərin müvafiq peşə üzrə uyğunluğunu təkrar qiymətləndirməsini həyata keçirir və peşə hazırlıq kursları nəticələnir. Yəni bu artıq belə deyək, kursun sonudur və imtahanla yekunlaşır. Bundan sonra da zaten dediyim kimi bizim məqsədimiz burada sadəcə şəxsin bilik bazarına yerləndirib və əmək bazarını buraxmaq deyil. Onun həm də sonda işlə təmin olunmasına dəstək göstərməkdir. Ona görə peşə hazırlığının müvəffəqiyyətlə başa vurmuş şəxslərin yenidən onlarla konsultasiyalar aparılır, iş yerlərinə vakansiyaları göndərişlər həyata keçirilir. Onların müsahibələrdə CV hazırlığında dəstək göstərilir və s. ki, belə deyək, bir növ vətəndaş bizim qapıya gəldikdən, işə götürən qapısından içəri girənə dək biz onun dəstək göstəririk. Əla, çox yaxşıdır ki, proses burada belə deyək, bağlar itmir də, bu ardıcıl şəkildə həyata keçirilir. Növbəti sualım elə vətəndaşlarla bağlı olacaq ki, onların belə deyək də, peşə hazırlığına müraciət eləmək istəyən şəxsin ilk atacağı addım, əgər qeydiyyatda yoxdursa, qeydiyyatdan keçmək və karyera məsləhətçisinə müraciət eləməkdən başlayır. Düzdürmü? Artıq digər proseslər seçimin aparılması olsun, ona uyğunluq müəyyənləşdirilməsi olsun və s. bu etaplar ardıcıl şəkildə həyata keçirilir. Bəli, bu xüsusən önəmlidir. Çünki bu tədbirin nəticəliyi birinci növbədə vətəndaşdan asılıdır. Çünki onun nə qədər həmin peşəyə uyğun olmağı onun özündən asılıdır. Onun istəyindən, motivasiyasından, maraqlarından asılıdır. Ona görə peşə seçimində mən tövsiyə edərdim ki, bütün vətəndaşlarımız daha diqqətli, daha məsuliyyətli davransınlar ki, sonda yəni həmin şəxsə istifadə olunan həm vəsait, həm resurs səmərəsiz olmasın. Paralel olaraq onun da vaxtı bir resursdur təbii ki, onun da vaxtı boşa keçməmiş olsun. Və dediyim kimi, bu yanaşmaya, birinci addıma xüsusilə diqqətli yanaşan şəxslər sonda daha uğurlu nəticələr əldə edə bilirlər. Əla. Bilirik ki, peşə hazırlığının təşkilində əsas tərəfdaşlarımız işə götürənlərdir. Siz bir qədər öncə də qeyd elədiniz ki, bir iştirakçı da əslində onlardılar. Və peşə kursları da birbaşa onlardan əməkdaşlıq olunmaqla həyata keçirilir ki, sonda işlə təminat hissəsi belə deyək, reallaşdırıla bilsin. Maraqlıdır ki, işə götürənlərin tələbləri necə öyrənilir? Siz onlarla əməkdaşlıq əlaqə saxlayırsınız, yoxsa onlar özləri mi bizə müraciət eləyirlər? Yəni bu ehtiyaclar necə müəyyənləşir və əməkdaşlıq necə qurulur?
Tamam, o zaman mən prosesin də təməlindən başlayayım ki, daha aydın olsun. İşə götürən də əməkdaşlıq ya onların müraciəti ilə də, eyni ilə bizim onlara çıxışımız vasitəsilə də həyata keçirə bilər. Yəni biz sadəcə gözləmirik ki, işə götürən gəlsin, dövlət məşğul agentliyinə müraciət etsin və onlarına tərəfdaşlıq edək. Bir qədər öncə danışmışdıq, bu aparılan tədqiqatlar, təhlillər sadəcə əmək bazarının ehtiyacını ölçmək üçün deyil. Eyni zamanda bizim əlimizdə vətəndaşlarımız da var. Yəni şəxsən işçi şəxslərin də müəyyən təklifləri var və ya da müraciətləri var. Bunlar da təhlil edilir və onların ehtiyacına uyğun olaraq başa düşürük ki, nə qədər əlimizdə müraciət var, hansı sahələr, hansı peşələr üzrədir və bu peşələr, sahələr üzrə fəaliyyət göstərən, işə götürənlər kimlərdir, onların ehtiyacı nələrdir. Artıq keçirik ikinci fazaya, yəni işə götürənlərin ehtiyacının ölçülməsi. Bunu daha sadə dildə desək, təbii ki, bir data üzərindən onun təhlilini aparılması da mümkündür. Bilirsiniz ki, əmək və məşğulluq sistemi üzərindən işə götürənlər vakansiyalarını elan edirlər və orada işçi idarə ehtiyaclarını bildirirlər ki, hansı işçi lazımdır onlara. Bəli. Bu da kifayət qədər yetərli məlumatdır ki, başa düşək ki, onların ehtiyacı nələrdir. Daha sadə desək, işə götürənin üçün ona verə biləcəyimiz töhfələr, üstünlüklər nələrdir? Tutaq ki, işə götürən bir işçisi, bayaq bir qədər öncə danışmışdıq, işdən çıxdı. Yəni deyək ki, həmin şəxsin adı da Əlidir. Artıq burada Əlinin kim olduğundan gedir söhbət. Yəni biz başa düşməliyik ki, Əli hansı xüsusiyyətlərə malik idi, hansı bilik bacarıqları var idi və Əli hansı işlərlə məşğul idi? Yəni onun vəzifə təlimatları nələr idi? Bu məlumatları biz işə götürəndən alırıq. Yəni başa düşürük ki, həmin vakansiya üzrə tələb olunan xüsusiyyətlər nələrdir. Həmin xüsusiyyətlərə uyğun olaraq peşə sahəsi üzrə, peşə hazırlıq kursu üzrə təlim tədris proqramları artıq cəlb olunan təlimçi vasitəsi ilə və işə götürənin özünün iştirakı ilə də tərtib olunur. Yəni işə götürən iştirakı dedikdə, yəni səhv başa düşülməsin, işə götürən konkret olaraq gedib mövzular yazmır ki, və s. bunlar olmalıdır bu proqramda. Ehtiyacını sadəcə düzgün bildirməkdən keçir onun işi, onun iştirakı burada. Biz o ehtiyaca uyğun olaraq təlim tədris proqramını hazırlayırıq. Həmin proqram əsasında və bir qədər öncə deyilmiş kimi o Əlinin xüsusiyyətləri sadəcə burada bitmir. Yəni sadəcə həm onun cinsi ola bilər, yaşı ola bilər, təhsil səviyyəsi ola bilər. Bu kimi məlumatları da işə götürəndən alırıq ki, bilək ki, həmin vakansiyaya hansı vətəndaşlar cəlb olunacaq. Yəni ehtiyaca uyğun olaraq vətəndaş müraciəti cəlb edir əslində burada. Ona görə də artıq kurs bitdikdən sonra işə götürən ola bilər də bəzi hallarda. Məsəl olaraq işə götürən demiş ki, mən 30 yaşa qədər olan bir şəxs istəyirəm. Amma biz bu məlumatı almamış olsaydı 45 yaşında şəxsi həmin vakansiya üçün hazırlaya bilərdik və sonda da uyğunsuz, uğursuz bir nəticə əldə etmiş olardıq. Ona görə bütün ehtiyacı təməldə, lap əvvəldə almaq lazımdır ki, fəaliyyət tam olaraq belə deyək, məlumat əsaslı olsun. Və dediyimiz kimi kurs təşkil olunur, daha doğrusu vətəndaş müraciəti cəlb olunur. Müraciət cəlb olunduqdan sonra həmin meyarlara uyğun müraciətlər cəlb olunduqdan sonra işə götürən də bilgə həmin şəxslərin ilkin qiymətləndirməsi aparılır. Ki, həmin şəxsə vakansiya uyğundur, yoxsa yox. Əgər uyğunluq müəyyən olunarsa, şəxslər cəlb olunur peşə hazırlığı kursuna və peşə hazırlığı kursunda uğurla bitirdikdən sonra təkrar və işə götürənin müsahibəsinə cəlb olunurlar və sonda işə düzəlirlər. Gələk bu prosesin işə götürənlər üçün üstünlüyünə. Əgər işə götürən bizimlə yox, sadəcə özü işçi axtarışına çıxsaydı, nə olacaqdı? Burada birincisi resurs sərfiyyatı olacaqdı. Yəni, işçi axtarışın özü də çox, necə ki, işçi axtarışın özü bir prosesdir, əlavə işdir. İşçi axtarışı da bir işdir. Yəni bunun üçün şöbələr, departamentlər yaradılır ki, kadr təminatını həyata keçirilsin. Bunun üçün işə götürən resurs sərf etməlidir. Resurs da bərabərdir pula. Yəni işə götürən də xərclərin artmamaq üçün bu kimi əməkdaşlıqlarda məncə maraqlı olmalıdır. Əlavə olaraq əlavə heç bir xərci çıxmır. Sadəcə iş axtarışı deyil. Heç bir xərci çıxmır. Ehtiyacını bildirməklə müəyyən bir müddətə axtardığı işçiyə öz belə deyək, fəaliyyətinə cəlb edə bilər. Və bu da belə deyim, əslində çox yaxşı üstünlükdür. Mən şəxsən öz adımdan deyirəm, mən bir işə götürən olsaydım, yəni bir mənalı şəkildə heç düşünməzdim, müraciət edərdim ki, bir əməkdaşlıq eləyək. Çünki yəni bu produktun özü, bu məhsulun, xidmətin özü tam olaraq demək olar ki, işə götürənin biznes proseslərində onların ehtiyaclarına uyğun olaraq dizayn edilmiş bir məhsuldur. Ona görə hər addımda biz işə götürənin ehtiyacını başa düşürük, hər addımda düşünürük ki, biz necə işə götürəni əlavə resurs sərf
etmədən əməkdaşlıq edə bilərik. Əslində burada işə götürənlərin ehtiyaclarının dəqiq analiz olunması və eyni zamanda doğru namizədlərin peşə hazırlığına yönləndirilməsi də belə başa düşürəm ki, çox vacibdir ki, o resurs itkisi, vaxt itkisi burada yaşanmasın elə hər iki tərəfdən, eynən biz tərəfdən də. Elşad bəy, həm də özəl tədris müəssisələri ilə biz əməkdaşlıq eləyirik. Düzdür, agentliyin 4-5 hazırlığı mərkəzi var. Biz bir qədər öncə bu barədə məlumat verdik. Bir də var özəl tədris müəssisələri. Özəl tədris müəssisələrinin seçimi necə həyata keçirilir? Burada bildiyim qədər bəzi meyarlar var və həmin meyarlar üzrə qiymətləndirilirlər. Daha sonra seçilirlər ki, hansı müəssisələrdə peşə kursları təşkil oluna bilər. Bəli, seçim əslində daha öncə deməlini demişdik. Prioritet peşə ixtisaslarının siyahısına uyğun olaraq müraciətlər qəbul olunur. Yəni biz öncəliklə elan edirik ki, hansı peşə hazırlıq kursları təşkil oluna bilər. Aha. Bu siyahı üzərindən tədris müəssisələrinin müraciətləri qəbul olunur, sonra emal olunur. Həmin tədris müəssisələrinin peşə hazırlığını həyata keçirəcəkləri ünvanlara monitorinq keçirilir. Onların maddi texniki bazası, infrastrukturunun ümumiyyətlə kursların təşkilisinin uyğunluğuna baxılır. Və sonda peşə hazırlığını həyata keçirən tədris müəssisələrinin qiymətləndirmə komissiyası var ki, bu komissiya həm nazirliyin tabeli qurumlarının, həm də digər dövlət qurumlarının nümayəndələrindən ibarət bir komissiyadır. Əsas məqsədimiz burada şəffaflıq prinsiplərinin qorunmasıdır və seçimin daha səmərəli həyata keçirilməsidir. Bu komissiya vasitəsilə müraciətlər qəbul olunur və baxılır. Məqsəd uyğunluğu müəyyən olunur. Sonra da uyğunluq müəyyən olunan tədris müəssisələri ilə əməkdaşlıq başlanılır. Artıq bu uyğunluq dediyimiz sualınıza uyğun olaraq cavab verin. Hansı meyarlar əsasında uyğunluq müəyyən olunur? Dediyimiz kimi biz monitorinqə getdiyimiz zaman orada mövcud infrastruktur barədə məlumat topluyuruq. Həmin məlumatlar. Yəni peşə hazırlığına həyata keçirən müəssisənin maddi texniki bazası bir meyardır. Əlavə olaraq həmin peşə hazırlıq kursunun hansı təlimçilərlə, təhsil verənlərlə kursu həyata keçirəcəyi bizim üçün önəmlidir. Onların kvalifikasiyasının əmək bazarının tələblərinə uyğun olduğu, olmamağı, təlimçilik kimi kvalifikasiyasının olması, təhsili, təcrübəsi olması kimi meyarlar baxılır burada. Əlavə olaraq yenə təlim-tədris proqramının özü. Təlim-tədris proqramı yenə peşə və kvalifikasiya standartlarına uyğun hazırlanıb-hazırlanmayıb buna baxılır. İşə götürənin ehtiyacı düzgün ölçülübmü buna baxılır. Bir qədər öncə dediyimiz kimi nə qədər əhatəlidir, nə qədər metodiki baxımdan uyğunluq müəyyən olunur, ona baxılır və bu meyarlar əsasında da sonda təbii ki, məqsəd sonda işə düzəltmə olduğuna görə həmin müəssisənin məşğulluq təminatındakı roluna baxılır ki, nə qədər ümumiyyətlə faydalı ola bilər. Çünki bildiyiniz kimi bir çox tədris müəssisəsi artıq əlavə kursları həyata keçirən müəssisələr, yəni sonda çox belə əhəmiyyətli rol malikdir elə bizim peşə hazırlıq kursları kimi və bu kurslar vasitəsilə işə düzəltmələrə ciddi sayda artıb. Və bu göstəricilər üzərindən artıq qərar vermək olur ki, hansı müəssisə bazarda ümumiyyətlə dayanıqlı fəaliyyət göstərməyə hazırdır, onların müəyyən artıq prestij yaranıb, güvən yaranıb, bəli. Və bunun üzərindən artıq bir qərar vermək olur ki, bu müəssisəyə tərəfdaşlıq olsun, olmasın. Və təbii ki, bu düzdür, sualınız sadəcə seçim üçün idi, hansı meyarlar əsasında seçilmək. Əlavə olaraq həmin müəssisələri biz seçdikdən sonra bununla da bitmir. Ola bilər, yəni biz tərəfdaşlığı dedim ki, özəl dövlət sektorda əməkdaşlığın inkişafına maraqlıyıq, amma bu əməkdaşlığın da özünün ayrıca şərtləri var. Bu da mən bir narahatçılıq yaratmaq üçün demirəm, təbii ki, şərtlər dedikdə ola bilər özəl sektorda adətən şey olur ki, ağır görünməsin də onlara. Yox, qətiyyən ağır deyil. Yəni biz cəzalandırmaq və yaxud da ki, inzibati tədbir görmək üçün oturmamışıq. Tam olaraq bu fəaliyyətin inkişafı üçün tədbirlər görürük. Bunun davamlılığı üçün tədbirlər görməyə maraqlıyıq. Ona görə bizim sadəcə görə biləcəyimiz tədbirlər nələr ola bilər burada. Əməkdaşlığa başlayırıq. Nəticə yoxdursa əməkdaşlığı dayandıra bilirik. Bəli. Yəni burada artıq belə deyim də nəsə cəza tədbiri, inzibati tədbirin görülməsi kimi hallar yoxdur. Sadəcə sui-istifadə halları olmadı bu müddətcə. Ümumiyyətlə dayanıqlı əməkdaşlıq olduqca, vətəndaşların işlə təminat prosesləri yerində olduqca, kursun keyfiyyəti, keyfiyyət təminat prosesləri yerində olduğu müddətcə biz davamlı əməkdaşlığa hazırıq. Əla. Elşad bəy, şəxslərin bəs işsiz vətəndaşların marağı necə olur peşə kurslarına? Tez-tez bizə yazırlar, soruşurlar, filan peşə varmı, filan istiqamət varmı? Daha çox soruşurlar ki, nə zaman başlayacaq kurslar? Çox vaxt kursların gec başlamasından diləklənirlər, bilirsiniz siz də bu müraciətləri. Həm maraq hissəsini cavablandırmağınızı xahiş eləyəcəm. Həm də ki, o kursların əslində gec başlama məsələsi yoxdur. Orada bir qrup formalaşması məsələsi var. O hissəyə izah verərdik. Tamam.
Maraq kifayət qədər çoxdur və bunun da başda səbəbi təbii ki, keyfiyyətli nəticələrin olmasıdır. Və artıq peşə hazırlığı dedikdə bir əmək bazarında müəyyən bir branding yaranıb. Yəni insanlar başa düşür ki, bu tədbir nədir, kimin tərəfindən həyata keçirilir, ümumiyyətlə nəticələr necədir, proseslər necədir. Və marağın çox olması başqa əlavə başqa belə deyək, sizlə ardıcı problemlərə səbəb ola bilər bəzi hallarda və yaxud da ki az olması. Bunun tənzimlənməsi bir qədər çətin ola bilər bizim tərəfimizdən. Belə deyim, kurs başlamasında dediyiniz kimi çox şikayətlər ola bilər ki, mən müraciət eləmişəm, amma müraciətimə baxılmır və yaxud da ki gec cavab verilir. Bu asılıdır həmin məhsulun biznes proseslərindən. Yəni vətəndaş müraciət etdikdə tutaq ki bir peşə tutaq mühasib. Mühasib üzrə müraciətlər qəbul olunub və deyək ki 10 nəfər, 15 nəfər bir qrup toplanmalıdır ki, həmin peşə ixtisası üzrə hazırlıq kursu başlasın. Bəli. O qrupun yığılması vətəndaş sayının müraciətindən asılıdır. Yəni ola bilər ki bəzi hallarda, yəni aşpaz peşəsi üçün 1000 nəfər müraciət var, amma mühasib üçün 5 nəfər müraciət var. Yəni bu aşpaz peşəsinin başlamağa imkan verir, amma mühasibə başlamağa imkan vermir. Ona görə daimi olaraq orada vətəndaş müraciətləri aktual şəkildə qəbul olunur ki, qrup sayı toplana bilsin. Bu dediyim kimi bu bir hissəsi sırf vətəndaş müraciətlərinin azlığı və ya çoxluğundan asılı olan problem. Çox problem olaraq da demək olmaz təbii ki, gec tez başlayır təbii ki və sonunda da yaxşı nəticə olacaq. İkinci tərəfdən baxdıqda ola bilsin ki, vətəndaş müraciət var, amma işə götürən yoxdur bu zamanda. Yəni yenə tutaq mühasibdən. Mühasib üçün vətəndaş müraciətləri kütləvi saydadır, çoxlu saydadır. Amma həmin tədris müəssisəsi də var bu arada. Yəni o kursu biz təşkil edə bilirik, o xidməti göstərə bilirik. Amma bunun sonunda işlə təminat prosesləri olmalı olduğu üçün həmin kurs aktuallıq kəsb eləmir həmin müddətdə. Biz o zaman demək olar, yəni 3 dənə burada maraqlı tərəf var. Vətəndaş, tədris müəssisəsi və işə götürən. Yəni hər 3 komponent yerində olmalıdır ki, kurs başlasın. Bəli. 3 komponentdən biri çatışmadıqda artıq orada gözləmə müddəti çoxalır. Və bu səbəbdən sadəcə belə deyək də vətəndaşlarımıza belə bilmirəm daha aydın necə deyə bilərəm. Bizim məqsədimiz nəticəli fəaliyyətdir burada. Ola bilər, yəni biz vətəndaşa bayaq dediyim kimi də təhsil verib bazara buraxmaq kimi bir fəaliyyətlə məşğul deyilik. Biz işə götürən və vətəndaşla birgə, yəni tələb təklif arasındakı uyğunsuzluğu aradan qaldırmaqla məşğuluq bilmirəm. Ona görə dediyim kimi hər üç tərəf, maraqlı tərəflərin hər üçü, şaxtaran və işçi səhslər, tədris müəssisələr və işə götürənlər mövcud eyni prosesdə birləşməlidirlər ki, bu kurs aktuallıq kəsb eləsin. Elşad bəy, artıq ilin belə deyildi, böyük bir hissəsi geridə qalıb, ilin sonuna doğru gedirik və qeydə qoyduğumuz bu müddət ərzində 12600-dən çox şəxs peşə hazırlığına cəlb olunub. Əldə olunan bu göstəricini qənaət bəxş hesab eləmək olarmı? Bilirəm ki, proses gedir, bu rəqəm hələ ilin sonuna doğru daha da artacaq, amma cari göstərici nə deməyə əsas verir bizə? Biz hədəfə nail ola bilmişikmi? Kifayət qədər yaxşıdır. Bunu nəyə əsaslandıra bilərəm? Dedim ki, bizim fəaliyyətin nəticəliyini təmin etməyə görə əsas fəaliyyət göstəricilərimiz var və hədəflərimiz var. Hədəflərimizdə də peşə hazırlığına cəlb olunan şəxslərin sayına uyğun olaraq bizim 2024-cü ildə 14500 nəfər şəxsin peşə hazırlığının təşkili hədəfimiz var. Və artıq bu demək ki, 85%-in üzərində icramız var. İndi şu anda hal-hazırda yəni sonuncu rübdə qalır hələ də. Yəni sonuncu rübə yeni girmişik də. Ona görə icrada yəni ümumiyyətlə nəticələrin bu səviyyədə olması hal-hazırda qənaət bəxş hesab olunur. Və onu xüsusən qeyd eləmək istəyirəm ki, 2021-ci ildən 24-cü ilə qədər peşə hazırlığına cəlb olunan şəxslər üzrə məhdud olmuş əsas fəaliyyət göstəriciləri 15 dəfəyə yaxın artıb. Yəni çox ciddi artımdır bu və bu artım sadəcə ola bilər, yəni insana düşünə bilər ki, onu artırmaq asandır. Yəni şəxsi cəlb edirsən, kurs keçirsən də, yəni bu qədər sadə görünə bilər kənardan. Amma dediyimiz kimi o bayaq saydığımız o maraqlı tərəflərin bir araya gətirilməsi, o prosesin təşkili və bu prosesin yüzlərcə sayda olması, yəni o kursların sayının kifayət qədər çox olması, bir əhatə dairəsinin geniş olması, müxtəlif regionlarda təşkil olunması və sonda da işlə təminatının olması, bu qədər sayın əhatə olunmasına həqiqətən çox ciddi bir nəticədir. Əslində bu qədər, yəni belə desək, bu nəticənin əldə olmasında normalda insanlar düşünə bilər ki, adətən əslində belə olur ki, kəmiyyət artdıqca keyfiyyət aşağı düşür. Yəni bu ikisini balansı saxlamaq bir qədər çətinləşir. Amma çox yaxşı ki, indiyə qədərki proseslərimizdə bizim göstəricilər kəmiyyət artdıqca keyfiyyəti də ona münasibətdə saxlamağı bacarmışıq. Yəni bunun artıq növbəti illərdən etibarən bu təbii ki, 100% bir nəticə deyil. Yəni mükəmməl nəticə yəni heç yerdə yoxdur. Bunu desək yalan olar. Amma yetəri qədər yaxşıdır.
keçən ilə münasibətdə bir statistik data verə bilərəm ki, cəlb olunan şəxslərin adısı 72% işlə təmin olunub. Bu il ərzində peşə hazırlığına cəlb olunan şəxslərin, yəni 12600 nəfərdən, təbii ki, onların hamısı bu arada peşə hazırlığı kursunu bitməyib, hal-hazırda davam edənlər var. Bəli. Bitirən şəxslər üzrə işlə təminat göstəricisi işlə təminat prosesləri gedirdi, hal-hazırda 52%-in üzərindədir və bu data statistik göstəricisi də get-gedə inkişaf eləyəcək. Bəli. Əslində burada belə deyim də son nəticənin yaxşı olması həm də vətəndaşdan asılıdır. Peşə hazırlığına davamlı gəlməsi, kurslarda aktiv iştirakı, verilən tədris proqramını mənimsəməsi və uğurla bitirməsi. Çünki sonda o namizəd işə götürəni qanı eləməlidir ki, şəxs onu işə götürsün, işə təminatı ilə bağlı belə deyək də müsbət qərar versin. Əslində çox düzgün məqama toxundunuz Əsmə xanım. Bəzi hallarda təəssüf ki, vətəndaşlarımız düşünə bilər ki, dövlət məşğul agentliyi məni işlə təmin etməlidir. Dövlət məşğul agentliyi vətəndaşlarımıza bu istiqamətdə dəstək göstərməkdən məsuliyyət daşıyır. Bəli. Yəni biz ortada, yəni işə götürən və işə axtaran şəxs arasında köprü rolunu oynayırıq. Onların ehtiyaclarını başa düşüb onların bir-birlərindən uzlaşmasını təmin edirik. Yəni bunun üçün təbii ki, necə ki işə götürənlər bu prosesdə məsuliyyətli yanaşırlar. Çünki məsuliyyətli yanaşmadığı təqdirdə ona pul itirəcəklər və ya pul qazanmayacaqlar. Onların marağı xüsusən çoxdur burada. İşə axtaran şəxslərimiz də burada artıq itirəcək dözdür, bir şeyləri olmur. Amma qazanacaq bir şeylər də olmuş. Bəli. Yəni bu prosesə məsuliyyətli yanaşmadıqları təqdirdə. Ona görə mən həqiqətən onu xüsusən qeyd etmək istəyirəm ki, bu fəaliyyətə ciddi yanaşılmalıdır. Bayaq da qeyd eləmişdik, prosesin hər mərhələsi əslində onlar üçün dizayn edilib. Yəni onların ehtiyaclarına uyğun olaraq dizayn edilib. Yəni bayaq dediyimiz kimi də, yəni bu xoş olmaz ki, vətəndaş gəlsin, yanlış peşə seçsin, sonra yanlış kursda iştirak eləsin, sonra da getsin desin ki, yox, mən vaxt itirdim, mənim üçün səmərəsiz bir fəaliyyət oldu. Bəli. Yəni bizim əslində burada qazancımız onların qazancının olmasıdır. Biz onlar nə qədər çox qazansa, biz də həqiqətən fəaliyyəti düzgün yerinə yetirdiyimiz üçün bir qazancı çıxacağıq. Bəli. Eşad bəy, son olaraq yeniliklərlə bağlı sual vermək istəyirəm. Bilirik ki, bir neçə peşə hazırlığı mərkəzinin tikintisi ilə bağlı hazırda iş aparılır. Fəaliyyətiniz davam edir. Yəqin ki, özəl tədris müəssisələrinin də sayında dəyişiklik olacaq, yeniləri daxil olacaq və s. Həm də bir tərəfdən də peşə kurslarının belə deyək, siyahısı ilə bağlı da, aktiv kurslarla bağlı da davamlı olaraq bir araşdırma aparılır əmək bazarının. Ümumiləşdirsək, hansı yeniliklər qarşıdakı dövrdə gözlənilir? Əsr qeyd elədiyiniz kimi, peşə hazırlığı kurslarının əhatə dairəsinin genişləndirməsi məqsədilə də Dövlət Məşğul Agentliyinin tabeliyində fəaliyyət göstərən peşə hazırlığı mərkəzlərinin əhatə dairəsi genişlənir. Yəni yeni mərkəzlər tikilir. Hal-hazırda 4 mərkəzin tikintisi həyata keçirilir və 2030-cu ilə qədər bunların sayının 10-a çatdırılması nəzərdə tutulub. Və dediyiniz kimi, bu artıq dövlət tərəfi, bizim öz üzərimizə düşən isə bir də qaldı ki, özəl dövlət tərəfdaşlığı çərçivəsi. Burada da təbii ki, işlər gedir. Yenə də onlarla tərəfdaşlığın genişləndirilməsi və daha səmərəli, daha keyfiyyətli nəticələrin əldə olunması istiqamətində işlər gedir. Yəni, ola bilər ki, belə deyək də, şəxsin işlə təmin olunması sadəcə bir göstəricidir. Amma onun əmək bazarında dayanıqlılığı artıq daha yaxşı göstəricidir. Və yaxud da ki, hansı əmək haqqı ilə əmək bazarında qaldığı, hansı müddətə qaldığı, onun üçün faydalı oldu olmadı sualı daha doğrusu belə ümumiləşdirsək bizim üçün önəmlidir. Çünki nə qədər həmin şəxs əmək bazarında qalsa, o qədər həm özü üçün, həm də dövlət üçün faydalı bir fərd alınıb gələcəkdir. Bəli. Təşəkkür edirəm sizə Şad bəy, gəldiyiniz üçün, ətraflı cavablarınız üçün uğurlar arzulayırıq fəaliyyətinizdə. Çox sağ olun, təşəkkür edirəm dəvətiniz üçün. Minnətdaram. Belə hörmətli tamaşaçılar, iş saatını izləyirdiniz və biz bugün aktual istiqamətlərimizdən biri olan peşə hazırlığından danışırdıq. Sizin əgər peşə hazırlığına belə deyək məlumatınız yoxdursa və müraciət eləmək istəyiniz yarandısa, Dövlət Məşğulluq Agentliyinin regional məşğulluq filiallarına və yaxud da ki DOST mərkəzlərinə müraciət edərək həm ətraflı məlumat ala bilərsiniz, qeydiyyatdan keçə bilərsiniz, bizim karyera məsləhətçilərimiz əmin ola bilərsiniz ki, sizə doğru peşə istiqamətinin seçimində maksimum dəstək göstərəcəklər. Növbəti həftə yenə eyni gündə iş saatında görüşərik. Özünüzü qoruyun, hələlik.